İki erməni yolunu azaraq Azərbaycan tərəfə keçib Yenyavaz.com xəbər verir ki, bu barədə Nefsan məlumat yayıb. Bildirilib ki, Zəngəzur bölgəsində əkinçilik işləri aparan iki sakin traktorlarda hərəkətdə olarkən istiqaməti düzgün seçmədiklərindən Azərbaycan ərazisinə daxil olublar. Xəbərə görə Ermənistan və Azərbaycan hərbiçilərinin həmçinin Rusiya sülh məramlılarının səyləri ilə aparılan danışıqlardan sonra kəndlilər, həmçinin traktorlar geri qaytarılıb.